Salam əziz izləyicilər, görün, bu Cəlləbad rayonunda olan qanunsuzluqlardan sizə danışmaq istəyirəm qazla bağlı. Azərqazın cəmaatın əhalinin başına açdığı oyunlardan və neçə dəfədə şikayət eləməyimə baxmayaraq, qaynar xəttlərinə zəng vururam, cəmaatın əhalinin pulun qaynar xəttinin köməkliyinə yeyirlər. Gözləri doymur, ora-bura satırlar qazı, gözləri doymur. Bir neçə qanunsuzluqlarla hansısa obyektlərə 5 kiloçik qaz verməklərinə baxmayaraq, indi də Cəlləbad rayonunda nə özbaşınalıq baş verir. Qaz təzə xətt çəkilib dövlət tərəfindən, trasla, təzə tras, Heydər Əliyev prospekti ilə. Buna baxmayaraq, İndi əhalinin başına mincir oyunlar açırlar. Biri gəlir, deyir ki, qaz pültələri işləmir, deşiyin büyüdün. Biri deyir ki, borclular borcunu ödəmədiyindən qazı azaltmışıq, limitini artırırıq, pul borcu yerini alsın. Əhaliyə mincir əzablar, əziyyətlər verirlər. Buna baxmayaraq, dəfələrlə şikayət eləsəydə 185 qaynar xəttinə, müdriyyata, müdriyyatın mavininə, icra hakiminə. Baxan yoxdur, qardaş. Cəlləbad rayonunda bütün orqanları Cəlləbad rayonunun 2 dənə məmurları əvəz edir. Qorxuları yoxdur, hara şikayət edirsiniz, neynirsiniz, neynəmirsiniz. Bunlar özləri idarə etməni edirlər. Odur ki. İndi mən göstərəcəm sizə Cəlləbadın olan özbaşınalıqları. Cəmaat özü yığışıb, bax, xətt çəkmişik. Görürsünüz, bu yerin altında qalıb, hər yerdən sızmalar, necə lazımdır sızmalar. Özümüz çəkmişik bunu. Cəmaat küçə öz pulu ilə, bax. Görürsən, buradan girib yerin altında, çıxır gedir, bax, ağız vayna. Bunu özümüz çəkməyinə baxmayaraq, qaz idarəsi bunu keçirdib öz balansına. Güya ki, özləri edib. Amba ki. O gün mənə deyir, qazın müdürü. Deyir, siz bekərə bunu çəkmişsiniz, bunu qaz idarəsi çəkməlidir. Qaz idarəsi Hasan gəldi, bunu çəkdi, biz cəzə vermədik. İndi mən, o gün bu videonu paylaşıram, bütün görən məmurlardan xahiş edirəm. Nəticəsi olarsa, bizə qaz gələrsə, 10-15 gündür biz qaz görmürük. Gələrsə, gələr. Gəlməzsə, mən bu turbaları özüm aldığımız, cibimizdən aldığımız pulu götürmək üçün bu turbaları kəsib götürəcəm. Qoy əhali qalsın, qazsız. Gündə gəlirlər, bir köpük borcudan ötürü cəmaatın qazını, əhalinin qazını kəsirlər. Bax, baxın, görürsünüz, özümüz çəkmişik, hərə öz cibinin pulu ilə. Ona baxmayaraq. Bunu götürdüb, keçirdiblər dövlətin balansına. Dövlətin balansına keçirdiblər ki, görür ki, bu dövlət çəkib. Amma ki, dövlət çəkməyib, bunu özümüz çəkmişik. Öz pulumuzla. Dövlətin qazını mənimsəyirlər, satırlar ora-bura, əhalini qoyublar qazsız, sus. Yollarımızı yeyirlər, dağıdırlar dövlətin aydığı pulu. Dillənən yoxdur. Bütün o anekdotdakı kimi, bütün hər tərəfli cəmaatə, balinçalara girirsən hər bir şey puluna, məktəbləri hər bir şey puluna, müəllimin ad günüdür, nəm odun pulu yığırlar, qaz pulu yığırlar, işıq pulu yığırlar. Bütün Cəlləbadda bütün, bax budur, bütün hamısının cəmaatə qoyurlar zülümə. Görürsünüz, bax, öz çəkdiyimiz turbadır. Ona görə bütün orqanlardan xahiş edirəm, görən şəxslər, Cəlləbad qaz idarəsinə, Cəlləbad icra hakimiyyətinə öz fikirlərini bildirsinlər ki, qardaş, cəmaatı, əhalini dövlətimizin üstünə niyə qaldırırlar? Prezidentimiz deyir ki, siz hamılığa dövlətin, cəmaatın qulluqçusunuz. Onda belə baxır ki, dövlətimizi eşitmirlər, prezidentimizi eşitmirlər. Bunlar hardan gəlir, necə bunlar lotudular, nədirlər? Ona görə mən istəyirəm ki, bunu görən məmurlar, gücü çatırsa əgər Cəlləbadda oturan məmurlara, buna bir əncam eləsinlər. Olmasa, əhalinin fikri budur, yığışıb yolu bağlayacaqlar. Bax, baxın,
baxın, baba gətiriblər, burada da qazın obşi analiyinəni saxlayıblar. Hansısa marşetə görə, kiməsə görə, cəmatı qoyublar zülmə. Baxın.